FIBA Avrupa Kubokunda uğurlu çıxış edən Sabah basketbol komandası Bakıya qayıtdı. Heydər Əliyev beynəlxalq hava limanında coşkuyla qarşılanan kollektivin baş məşqçisi Boban Mitev ardıcıl qələbələrdən xoşbəxt olduğunu bildirdi. The team with a good budget. Mornar Bar also very dangerous team. Söz verə bilərəm ki, hər oyunda Azərbaycan üçün mübarizə aparacağıq. Xoşbəxtəm, çünki əsl basketbolu Bakıya, Azərbaycana gətirdik. Azərkeşlər Bakıda əsl basketbola şahid edəcəklər. Bağçaşehri Türkiyədə işləyərkən tanıyırdım. Yaxşı komandadır. Mornar çox təhlükəli kollektivdir. İki təcrübəli məşqçisi var. Nimbruk isə basketbol ənənələri olan klubdur. Bizim üçün hər bir rəqib önəmlidir. Addım-addım irəliləyəcəyik. The fight, and we're gonna fight for Azerbaijan every game. Well, first of all, I'm just super excited, super happy for Azerbaijan. Azərbaycan adına çox sevinirəm və həyəcanlıyam. Legioner həyatı yaşadığım ilk ilimdə FIBA Avropa Kubokunun müntəzəm mövsümünə vəsiqə qazandıq. Amma mən inanırdım. Azərkeşlər üçün oynamağı sevirəm. Bu, mənə həyəcan verir. Rəqiblərə gəlincə, hər maçda qələbə üçün oynayacağıq. Təcrübəli komandamız var. Real proud of us as a team and coming together and showing. Qeyd edək ki, Sabah Avropa Kubokunun müntəzəm mövsümündə D qrupunda mübarizə aparacaq. Komandanın rəqibləri Mornar, Bağçaşehir və Nimbruk klubları olacaq. Azərbaycan təmsilçisinin qrupda ilk oyunu oktyabrın 18-də səfərdə Mornara qarşı olacaq.